Şəmsdandır, Amindir, sonra Samirdir. Onlar da yəqin ki, onların da öz deməli hədiyyələri olacaq. Həm söz hədiyyələri olacaq, həm ifa hədiyyələri. Mən Şəmistan da var, Amin də var, Samir də var. Yaxından göstərək dostlarımızı. Şəmistan Kəlbəzəri. Özdə Şəmistanda da bənzərlik var. Şəmistan belə qalxaq, ayaq üstə qoy bizi. Hər biriniz ayaq üstə qalxın. Deməli, qoy görsünlər. Şəmistanda da çox bənzərlik var müəlliminə. Hə? Elədirmi? Deyirəm ki, çoxu elə termin elə... Belə deyək, Amin, sən ümumiyyətlə boy-buxunda da, sasın düzümündə də, baxışlarında da, valla adam adama oxşuyur da Babək. Həqiqətən deyirəm, mən də uşaq vaxtda Jean-Claude Van Damme oxşadırdılar. Nəysə, xırdalığa varmaya. Şəmistan, xoş gəlmişsən. Salam olsun. Mikail müəllim sizlərə, Fəzail müəllim başda olmaqla əyləşən qonaqlara, efir qarşısında bizə izləyən qonaqlara. Təbrik edirəm Fəzail müəllimi. Bu 50 yaş ona düşərli olsun. Ona uzun ömür, can sağlığı arzu edirəm. Mən eşitmirəm nə deyirsən. Deyir, sağ kim dedi ki, yaxşı təbrik eləsin. Hə, o barədə. O barədə. Və yox, müəlliminə xüsusi belə deyək də diqqət göstərir, bilir və demək istəyir ki, xəbərdaram. Bəli. Və mənə çox maraqlıdır ki, tələbə olandan sonra sas düzümünü Fəzail müəllimin sas düzümü kimi eləyiblər, yoxsa başqa cür idi əvvəl? De. Kim deyib yaxşıdır? Çoxdanla. Hə, laf çoxdanla.